Arabacı Əlillər Şəbəkəsi İctimai Birliyi gənclər arasında vətənpərvərliyin təbliği mövzusunda növbəti tədbirini bir saylı sağlamlıq imkanları məhdud gənclərin peşə reabilitasiya mərkəzində keçirib. Layihə Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə həyata keçirilir. Tədbiri giriş sözü ilə açan layihə rəhbərinin köməkçisi İlham Əqəsəbova iştirakçıların layihə haqqında geniş məlumat verib. Daha sonra çıxış edən Arabacı Əlillər Şəbəkəsi İctimai Birliyinin sədri Qarabağ qazisi İlham Məhərrəmov qeyd edib ki, layihənin həyata keçirilməsində əsas məqsəd gənclər arasında vətənpərvərliyin təbliği, milli mənəvi şüurun inkişaf etdirilməsinə diqqət etməkdir. Natiq vurğulayıb ki, gənclər arasında vətənpərvərlik hissinin yüksəldilməsi mövzusu daim gündəmdə olmalıdır. Torpaqlarımızın 20%-nin işğalda olduğu bir vaxtda hər bir şəxs öz çalışdığı sahədə vətənpərvərliyin təbliğ olunmasına xidmət etməlidir. Dövlətin də bizə göstərdiyi dəstəkdir ki, belə bir məktəb var, biz burada cəm olmuşuq, içimizdə olanı burada üzə çıxarda bilmirik. Hər hansı durumundan asılı olmayaraq çalışmalısan, çalışdığın sahədə vicdanla çalışıb vətənə xidmət edəcək. Sonra dövlət qurumlarının nümayəndələri, QHT rəhbərləri, Qarabağ qaziləri və digər iştirakçılar vətənpərvərlik mövzusunda çıxış ediblər. Tədbir vətənpərvərlik mövzusunda ədəbi kompozisiya ilə davam edib. Yurdumda ana yurdum virandı, Qarabağın torpaqları talandı, sinəm üstə od, alovlar qalandı, bağışla Xocalı əsgəran ağdam, bağışla ala bilmədim qadam. Arabacı Əlillər Şəbəkəsi İctimai Birliyinin bugün üçüncü tədbiri, üçüncü layihəsi yerinə yetirildi. Əslində, gənclər arasında vətənpərvərliyin təbliği mövzusunda tədbirimiz çox gözəl alındı. Bugünkü tədbirdə tamlığı ilə gəncləri toplamışdıq. Bu gənclərin arasında fiziki məhdudiyyətlə gənclərimizin sayı çox idi. Onların fitri istedadları ilə tanış olduq, onların şiir yazanları ilə, mahnı oxuyanları ilə tanış olduq. Bu da vətənpərvərliyin bir növüdür. Çünki gənclərin arasında ilə uşaqlarımız vardı ki, məsələn, Samir adında bir qardaşımızın kitabının təqdimatı, mini bir təqdimat kimi etdik, bir-birimizlə tanış olduq. Bu tədbirlərdə biz çalışdıq ki, milli mənəvi dəyərlərimizin qorunmasında, bizim milli şuurun qorunmasında, gənclərin vətənpərvərliyini necə qurmaq lazımdır, onlara necə dəstək olmaq lazımdır, bunun yollarını axtaraq tapaq. Biz bu tədbirlərlə şəhid ailələrinə ziyarət etməyi, biz bu tədbirlərlə yanımızda olan və tanımadığımız müharibə veteranlarına, qazilərə dəstək göstərmək, onlara mənəvi dayaq olmağı aşılamağa çalışdıq. Hər zaman önəmli və mənəvi ki, böyük olan mövzulardan biri təbii ki, vətənpərvərlik mövzusudur. Bizim ilk öncə bir vətəndaş olaraq bir mənəvi borcumuzdur vətəni sevmək və bunu gözəl şəkildə təbliğatına aparmaq. Və bugünkü tədbirin gözəl məqamından biri ondan ibarət idi ki, məhz bu vətənpərvərlik ruhunun aşılanması əlilliyi olan şəxslər arasında aparıldı. Bu bir növ həm vətənpərvərliyin təbliğatı, həm də inteqrasiya, qarşılıq şəkildə inteqrasiya olmalıdır. Thank you.